Biz dəvəl elhamdülillah və səlatu və salamü alə rasulillah eşhedü an la ilaha illallah və eşhedü an Muhammədən abdühu və rasuluhu amma rədiyən dərsimizə ə, davam edirik müəllif rahimehullah üçüncü əsas barəsində danışırdı və o da üçüncü əsasda qonun peyğəmbərlik Muhammədə sallallahu alayhi və səlləmi tanımasıdır Və sonra müəllif Rəhimullah buyurur ki, Allah Taala peyğəmbər sallallahu əleyhi və səlləmi bütün insanlara peyğəmbər olaraq göndərib və onun itaatini bütün cinlərə və insanlara fərz edib. Dəlil də Allahu Əzza və Cəllanın bu ayəsidir. Allah Taala buyurur ki, qul ya eyuhennasu inni rusulullah ilaykum cəmiə. Ərəsuləsinin 158-ci ayəsi Allah Taala buyurur ki bu ayədə dey ey insanlar mən Allahın sizin hamınıza göndərdiyi peyğəmbəriyəm. Və bu məsələ barəsində artıq söhbət açmışdıq. O da peyğəmbər sallallahu əleyhi və səlləmin yəni risalətinin, dininin ümumi olması Bu məsələ dində zərurətlə bilinən şeylə, şeylərdəndir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bütün bəşəriyyətə peyğəmbər olaraq göndərilib. Bütün insanlara və cinlərə peyğəmbər olaraq göndərilib. Onun göndərildiyindən ta qiyamətə qədər. Yəni dediyimiz kimi bu dində zərurətlə ə bilindən məsələlərdəndir ki, bu məsələni peyğəmbər sallallahu əleyhi və səlləmin risaləsinin ümumi olmasını inkar edərsə kafir olar. Çünki dəlil də Allahu əzə vəcəllənin bu ayəsidir ki, qul ya eyühennas deçə ey insanlar, yəni bütün insanlar inni rasulullah ileykum cəmiən. Mən Allahın sizin hamınıza göndərdiyi peyğəmbəriyəm. Burda tə'kiddən sonra tə'kid var və ümumilikdən sonra yenə tə'kid var, hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm-in peyğəmbərliyinin ümumiliyinə, ümumiliyinə dəlalət eləyir. Yəni bütün bəşəriyyət Peyğəmbər sallallahu əleyhi və səlləm göndərildikdən sonra bütün bəşəriyyətə Peyğəmbər sallallahu əleyhi və səlləmə tabe olmaq, ona itaat etmək Allaha yalnız onun şəriətinə uyğun olaraq ibadət etmək vacibdir. Necə ki Peyğəmbər sallallahu alayhi və sallam müsəlmin səhində buyurur ki: "Bu irsu ilal ahmari vəl asvad. Mən həm qırmızılara, həm də qarala qaralara göndərmişəm." Yəni qırmızılar və qaralar, yəni həm əcəmlərə, həm də ərəblərə göndərmişəm və ya xod həm insanlara həm də cinlərə göndərilmişəm. Yəni bütün bəşəriyətə peyğəmbər olaraq göndərilmişəm. Yəni çünki peyğəmbər sallallahu əleyhi və səlləm-dən qabaqçı əvvəlki peyğəmbərlər öz qovumlarına peyğəmbər olaraq göndərilirdilər. Peyğəmbər sallallahu əleyhi və səlləm isə həm bütün bəşəriyətə, bütün insanlara, həm də bütün cinlərə peyğəmbər olaraq göndərilib. Bütün bəşəriyətə eləcə də cinlərə Peygəmbər sallallahu əleyhi və səlləmə təabə olmaq, onun şəriəti ilə getmək nədir? Getmək vacibdir. Allah təala bundan başqa din qəbul etmir. İnəddinə indəllahi lislam. Allah qatında din yalnız nədir? İslamdır. Yəni dediyimiz kimi cinlərə də Allah təala Peyğəmbər sall Allah təala bildiyimiz kimi cinlərə də ona ibadət etməyi vacib edib. Allah Teala buyurdu ki: "Və mən xaləqtul cinna vəl insa illəliyəbduhum" Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım. Zəriyyət surəsinin 56-cı ayəsi. Ona görə də cinlər Peyğəmbər sallallahu əleyhi və səlləm-in yanına gedib ondan öyrənərdilər. Necə ki Allah Teala buyurur ki: "Qul uhiya iləyye ennehəstəmə'na fərrom minəl cinni faqalu innə semə'nə qur'anən əcəbə." Cin surəsinin 1-ci ayəsində Allah Teala buyurur ki: "D mənə vəhyi olundu ki, bir dəstə cin dedilər: Biz çox qəribə bir Quran eşitdik." Ondan sonra onlar gedib öz qəbələrlərini xəbərdar ediblər. Necə ki Allah Teala buyurur ki: "Onlar öz qəbələrinə dedilər ki: Ya qəvmənə əcibu da'iyallahi." Ey qəbəlmiz, Allahın Allahə dəvət eliyəni Allahın dəvət etdiyinə, Allah'a dəvət edənə, Allahın dəvətçisinə icabət edin. Allahın dəvətçisinə icabət edin. O da Peyğəmbər sallallahu əleyhi və səlləmdir, çünki o sizə də peyğəmbər olaraq göndərilib. Deməli, yəni dində zərurətlə bilinən məsələlərdən biri odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm yalnız Ərəblərin peyğəmbəri deyil yalnız ərəblərə peyğəmbər olaraq göndərilməyib, bütün insaniyyətə, bəşərliyətə peyğəmbər olaraq göndərilib, göndərilib və hətta insanlarla yanaşı bütün dinlərə də peyğəmbər olaraq göndərilib. Sonra müəllif Rahmatullah buyurur ki, Allah Taala onunla, yəni peyğəmbəri ilə dinini tamamladı. Necə ki Allah Taala buyurur ki, Alqum akmaltu lakum dinakum wa atmamtu alaykum ni'mati wa radditu lakum al-islama diinan. Bu gün sizə olan dinimi kamil etdim və sizə olan nemətimi tamamladım və din olaraq sizdən İslamdan razı qaldım. Maide surəsinin 3-cü ayəsi. Keçən dərsimizdə bu barədə geniş, yəni söhbət etmişdik. Və sonra müəllif rahimuhullah buyurur ki, peyğəmbər sallallahu alayhi ve və sellemin vəfatına da Allah Subhanahü ve Taalanın bu ayəsi dəlildir. Allah Teala buyurur ki: İnnekem meytun ve innahum meytun, sonra innekum yevmel kıyamete inda rabbikum tahtasımun. Allah Teala ta buyurur ki 30. surəsinin 30-31-ci ayələrində şübhəsiz ki sən də öləcəksən, onlar da öləcəklər, sonra siz qiyamət günü Rəbbinizin huzurunda mübahisə edəcəksiniz. Və keçən dərsimizdə də zikr olundu ki Peyğəmbər sallallahu əleyhi və səlləm kitabın sünnəti və sahabelərin icması ilə vəfat etmişdir, bu dünyadan köçmüşdür. Amma axirətdə olan həyatı isə qəbirdəki olan həyatı isə bərzaq həyatıdır. Həmin həyatın keyfiyyət, keyfiyyəti, əhkamları və o həyata, o həyatla əlaqəli olan şeylər bizim bu dünya həyatından tamamilə fərqlidir, çünki o ki bibir həyatdır. Deməli müəllif sonra Peyğəmbər sallallahu əleyhi və səlləmin vəfatını zikr etdikdən sonra qiyamətlə, axirət günü ilə bəla, əlaqəli bir neçə məsələləri zikr eləyir. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm barəsində buyurur ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm E, nəzər ki, vəfat edib Peyğəmbər sallallahu əleyhi və səlləm və eləcə də bütün insanlar da öləcəklər. Nəzər ki, Allah Taala buyurdu ki, "İnna kə meytun və innahum meytun." Şübhəsiz ki, sən də öləcəksən, onlar da öləcəklər. Yəni nəzər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ölüb və eləcə də bütün insanlar öləcəklər. Deməli bu ölümdən sonra, ölümdən sonra başqa bir həyat var. Başqa bir həyat var, bərzaq həyatı var. Ondan sonra isə insanlar, yəni öldükdükdən sonra dirildiləcəklər, e, necə ki keçən dərslərimizdə biz artıq axirət gününə iman məsələsində axirətin bəzi məsələlərini zikr etdik və Allah عز وجل ölləri dirildəcək. Onları haqq hesab haqq hesabı üçün qəbrlərindən çıxar, çıxardacaq və qəbrindən ən birinci çıxarılacaq şəxs də Peyğəmbər sallallahu əleyhi və sallam olacaq. Necə ki səhih hədisdə varid olub ki, Peyğəmbər sallallahu əleyhi və sallam deyir ki, insan yəni Mən qəbrimdən çıxarılacaq ən birinci insan olacam. İnsanlar qəbrlərindən çıxarılacağı zaman ağrılı olacaqlar, partasız olacaqlar, sünnətsiz olacaqlar və Allah onları əvvəl necə yaradıbsa, eləcə də qaytaracaq. Sonra onlara paltar geyindiriləcək və ən birinci də geyindirilən İbrahim əleyhissalam olacaq, sonra da peyğəmbərimiz sallallahu alayhi və sallam. Sonra insanlar qəbrlərindən dirildikdən sonra həşr olunacaqlar, toplanacaqlar, məhşər torpağında toplan to toplanacaqlar və orada uzun bir müddət qalacaqlar, sıxıntının, əzabın içində olacaqlar, hətta Allah azza və cəllə Haq qəsvə izn verə nə qədər. Yəni keçən dərslərimizdə zikr etdiyimiz kimi məhşər yeri, məhşər yeri ağ toza bölünmüş bülün torpaq rəngində bir yer olacaq. Təmiz çörək kimi olacaq, dümdüz olacaq. Orda heç kəsə bir əlamət, bir işarə olmayacaq. Nə çökək olacaq, nə dağ olacaq, nə hündür olacaq. Dümdüz Yer olacaq, ağ yer olacaq, lakin düm ağ yox, yəni ağ toza bulanmış torpaq rəngində. Və onlar həş romanından sonra və bu qədər vaxt gözləyəndən sonra və günəş onlara yaxınlaşandan sonra bu şiddətin, əzabın içində olduqdan sonra Allah həzə və cəllə peyğəmbər sallallahu əleyhi və səlləmə izazə verəcək, peyğəmbər sallallahu əleyhi və səlləm dəbinin qarşısında uzun bir səzdə idəcəy və Allah əzə və cəlləyə həmd və sənəa idəcəy. Allah təala peyğəmbər sallallahu əleyhi və səlləmə bilmədiyi ad və sifətlərindən öyrədəcək. Həmin ad və sifətlərlə Allah təallaya həmd və sənəa etdikdən sonra artıq Allah təala haqq-əsavə başlayacaq. Hesab da bildiyimiz kimi Allah əzə və cəllənin qullara öz əməllərini bildirməsidir və əməllərinin üzərində durdurmasıdır və onlara unutduqları şeyi xatırlatmasıdır Allahın. Hesab iki yerə bölünür. Birinci ərzdir, ikinci də münaqişədir. Hesb ərzdə gəldikdə isə o güngil hesabdır. Allahu Əzə və Cəllədən istəyirəm ki, bizi yüngül hesabla hesaba çəksin. Və həmişə Peyğəmbər sallallahu əleyhi və səlləm Allahu Əzə və Cəllədən istəyərdi ki, onu yüngül hesaba çəksin və biz də bu duaya həris olmalıyıq. Deməli ki, Allahım bizi yüngül hesaba çək. Buxari və Müslimdə Ayşə rəziyəllahu anhdən varid olub ki, Ayşə rəziyəllahu bu peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, kim hesabda münaqişə olunarsa mütləq ona əzab verilir. Kim hesabda münaqişə olunarsa mütləq ona əzab verilir və Aişə rədiyəllahu anha deyir ki: "Ya Resulullah, məgər Allah əzza və cəla buyurmurmu ki: "Fəsawfa fə yuhasabu hisaben yasira." O surəyüngül hesab çəkəcək. İnşiqaq surəsinin 8-ci ayəsi. Yəni, de, yəni Aişə rədiyəllahu anha-ya bu məsələ işgəl gəlir. Necə ola biləsin ki, hər münaqişə olunan insan hər əməllərində hesabında münaqişə olunan insan çəkilən insana əzab görəcək. Bu ümumiyyətə davət eləyir. Bununla yanaşı Allah həzzə vəcəllə Quranda deyir ki, yəni fəsovə fə yuhasabu hisabə yasira. İnsanların eləsi var ki, onlar yəni kitabları sağ tərəfə verilən insan yüngül hesab çəkəcək. Burda isə peyğəmbər sallallahu əleyhi və səlləm ümumən dedi ki, Yəni haqq-ı hesabında münaqişə olunan insan mütləq əzab görəcək. Ona görə də Ayşə rədullanəyə işkəl gəlir ıı, bu hədis və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bu səm dediyin deyil, sənin dediyin, yəni ayə yalnız ərzdir. Yəni o insana əməlləri ərz olunmasıdır, yüngül hesab odur. Kim münaqişə olunarsa hesabında o əzab görəcək. Başqa rivayətlərdə gəlir ki, hələk olacaq. Və sonra Aşerədən olan xəbər verir ki, ondan peyğəmbər bundan sonra peyğəmbər sallallahu əleyhi və səlləm namazında bu duanı etdiyini eşidir. Allahumə hesibni hisabə yəsira. Allahım məni yüngül hesabla, hesaba çək. Deməli ə hesab iki cürdü. Birincisi ərzdir, ikincisi isə müzakirədir. Ərz nədir? Yəni ərzdə Allah kimə rəhmet etmək istəyirsə, Allah Tala kimi bağışlamaq istəyib əfv etmək istəyirsə, Allah Azza və Rəzəni ki, bizdə o qullarından eləsin, ona öz günahlarının, yəni qula günahlarının mücərrəd olaraq ərz olunmasıdır və sonra Allah Taalanın onu bağışlamasıdır. Ləbici insana əməlləri ərz olunur hesabda və deyilir ki sən fılan əməli elədin, fılan əməli etdin, fılan şey elədin, fılan sözü dedin. Qul da yalnız təslim olmaqdan və iqrar etməkdən başqa bir şey tapmur. Deyir ki, bilirəm ya Rabbi, bilirəm ya Rabbi. Yəni Allah Taala ona günahlarını ərz edir, xatırladır və deyir fılan günah eləmisən, fılan günah eləmisən, fılan günah eləmisən. Qul da etiraf eləyir və sonra Allah əzə və cəllə onun o günahlarını bağışlayır və onu əf verir və həmin o günahlara görə ona cəza vermir. Bu nədir? Bu yüngül hesabdır. Bu yüngül hesabadır. Amma münaqişəyə gəldikdə isə münaqişə yəni günahları tək-tək sayıb onu soruşturmasıdır. Allah Taala'nın münaqişə eləməsi və soruşturmasıdır və onu aff etməsidir. Aff etməməsidir. Yəni Allahutaala qula günahlarını bir-bir sayır, tək-tək sayır, onlardan heç birini heç birini keçmir, heç birini bağışlamır və onlardan haqq-ı hesab soruşur. Haqq-ı hesab soruşur. Həqiqətən kim belə hesab görərsə, möhtərm müsəlmanlar, həmin insan Kurtala kurtula bilərmi? Qətiyyətlədir ki, Allah Taala kimi belə hesaba çəkərsə həmin insan hərək ola. Hətta hər vacibdə etdiyimiz vacibə belə fikir versək, həmin vacibləri Allah Taalanın əmr etdiyi şəkildə yerinə yetirə bilərik yoxsa yox. Hər günaha görə Allah Taala insana haqq-ı hesaba çəksə İnsanı soruşdursa hər nimətə görə Allah Taala insanı haqq-ı hesaba çəksə və hər təqsirkarlığına görə Allah Taala insanı haqq-ı hesaba çəksə insan haqq-ı hesabı verib qutara bilər, bu məsələdən qurtula bilər. Əlbəttə ki, insanın təqsirkarlığı daha çoxdur. İnsanın təqsirkarlığı təkcəri artıq olacaq. Deməli, əgər Allah Taala hesab çək, hesabda bir-bir həmin əməlləri sayıb və sonra onun barəsində müzakirə elleyərsə, soruşdurarsa və bağışlamazsa, ondan keçməsə, həqiqətən bu qət'i bilhərak olar. Allah Taala bizi yüngül hesabla hesaba çəksin. Deməli, Allah Taaladan istəyiriki O, Nəbiyərsüləhallahu əleyhi və səlləm hədisində varid olduğu kimi, yəni Allah Taala bizi yüngül hesaba çəksin, bizi ağır hesaba çəkməsin və bu hesabı da, yəni münaqişə hesabı da Allah Taalanın əf etmədiyi, yəni insan əf etmək istəmədiyi insanlar üçün olacaq və haqqı hesabdan sonra isə, haqqı hesabdans sonra isə artıq çəki olacaq. Yəni tərzdə çəki olacaq insan əməllərinə görə haqq-qeyyabə çəkiləcək, əməllərini biləcək və ondan sonra əməlləri çəkiləcək. Və bunun nəticəsində də artıq insan ə, bunun nəticəsində biləcək ki, onun gedişi haradır, cənnətdədir və yaxud cəhənnəmdədir. Və çəki də bildiyimiz kimi insanın xeyir əməlləri, yaxşı əməlləri tərəzinin bir gözündə olacaq və pis əməlləri də tərəzinin o birisi gözündə olacaq. Fa'amma man saqa walat mawaazinohu chimin terazi çəkisi ağır gələcəksə fa'o fi ishetir radiya o xoş günüzaran içində olacaq. Yəni kimin salih əməlləri ağır gələcəksə o xoş günüzaran içində olacaq. Wa amma man khaffat mawaazinohu Cəmin tərəzisi yüngül gələcəksə, çəkisi yüngül gələcəksə, yəni ə, salih əməlləri yüngül gələcək, bunun müqabilində günahları ağır gələcəksə, fa'un muhaviyə onun sığınacağı yer cəhənnəmdir. Və qalan axirət ilə əlaqəli olan məsələlər də artıq axirətə iman məsəsində zikr olunmuşdur. Kim ə, daha geniş bilmək istəyirsə, Ə, həmin dərslərə qayıtsın. Və sonra Rəhməhullah Rəhimehullah buyurur ki: "Vennasu iza matu yub'athun". İnsanlar öldükdən sonra dirildiləcəklər. Dəlil də Allahu Əzza və Cəllanın bu ayəsidir. "Minha xaləqnakum və fiha nuidukum və minhə nukhrijukum tāratan ukhra". Taha surəsinin 55-ci ayəsi. Allah təala buyurur ki, sizi də ə, ondan yaratdıq. Sizi ora, yəni torpaqdan yaratdıq, sizi ora qaytaracağıq və bir daha ordan çıxardacağıq, yəni qiyamət günü. Minha hə xalaqnakum sizi undan yaratdıq, to torpaqdan yaratdıq və fiha nuidukum və sizi ora qaytaracağıq və minha hə nukhrijukum taratan uqra və bir dəfə də sizi oradan yenidən çıxaracağıq, yəni qiyamət günü torpaqdan. Və Allah Azərbaycan dilinin bu ayəsidir. Allah təala buyurur ki, vallahu embatakum min al-ard nabata ثم يعيدكم فيها ويخرجكم إخراجا نوح سurasının 17 18-ci ayəsi Allah təala buyurur ki və Allah sizi yerdən bir bitki kimi göyərtdi, sonra sizi yenə ora qaytaracaq və qiyamət günü dirildi oradan da çıxardacaqdır. Və insanlar dirildikdən sonra öz əməllərinə görə haqq-əsabə çəkiləcəklər, öz əməllərinə görə ya mükafat qazanacaqlar, mükafat alacaqlar ya da əzab görəcəklər. Allah Taalanın bu ayəsi dəlildir ki, ayətlər Allah Taala buyurur ki, "Və lillahi ma fis-semavati və ma fil-ardı li yecziyallazina asa'u bima amilu və yecziyallazina ahsanu bil-husna." Nazim surəsinin 31-ci ayəsi. Allah Taala bu ayədə buyurur ki, göylərdə və yerdə nə varsa, hamısı Allahındır obçislik edənlərə əməllərinin cəzasını verəcək, yaxşılıq edənləri isə ən gözəl mükafatla mükafatlandıra, mükafatlandıracaqdır. Deməli şərhçi Hafizullah buyurur ki, biz Allah məxluqatın hikmətindən danışdığımız zaman dedi ki, Allah Taala məxluqatı haqq üçün yaradım. Məxluq Allah Taala məxluqu yaratmağında hikmət nədir? Allah Taala məxluqu Haq üçün yaradıq. Haq da yəni qulluları yaratmaqda olan hikmətdir. Haq qulluları yaratmaqda olan hikmətdir. Yəni qulluları yaratmaqda da olan hikmət iki şeydir. Qulların yaradılışında olan hikmət iki şeydir. Birinci onlardan tələb olunan qaya, onlardan tələb olunan qaya. İkinci onları yaratmaqda olan qaya qullardan qullardan tələb olunan qayə Allaha ibadət etmələridir. Allah Taala buyurdu ki: mə "Və mə xalaqtul cinni vəl insa illə liya'budun". Zəliət surəsin 56-cı ayəsi. Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım. Fikir verin burada ləm. Yəni səbəb və hikmət ləmidir. Illə liya'budun yalnız ibadət etmələri üçün. Yəni onlardan tələb olunan Onlardan tələb olunan qayə Allaha ibadət etmələridir. Allaha ibadət etmələr etmələridir. Və onlardan onların yaradılışında olan qayə isə haqq hesab çəkmələridir. Haqq hesab çəkmələridir ya Allahın lütfü və mərhəməti ilə haqq hesab çəkəcəklər, yaxşılıqla haqq hesab çəkəcəklər ya da Allahın ədaləti ilə haqq-hesab çəkəcəklər. Nədir ki, Allah Teala buyurur ki, "Və lillahi məfis-semavəti və məfil-ardı, yerlərdə və göylərdə nə varsa, hansı, hamısı Allah'a aiddir." Sonra buyurur ki, "liyəgziyə, liyəgziyə, liyəgziyə", yəni cəzasını, yəni vermək üçün həm mükafatını həm də cəzasını vermək üçün. Burdakı da ləm, yəni səbəbləmidir. Niyə görə cəzasını vermək üçün? Əllədinə əsəu bimə amilu, yəni pis e, işlər görənlər, əməl etdiklərinə, əməllərinə görə, öz əməllərinə görə cəza çəkinsinlər deyə və ya xud Li yajzi allatheena sa'u bima amilu wa yajzi allatheena ahsanu bil husna Yani pislik edənlərə əməllərinin cəzasını vermək üçün, yaxşılıq edənləri isə ən gözəl mükafatla mükafatlandırmaq üçün. Allah həzə və cəllə, yani vallahi ma fis semawati və ma fil ardi-də və göylərdə nə varsa hamsa Allah'a məxsusdur. Allah təala yerləri və göyləri yaradıb ki, onları qulları yaradıb ki, onların yaradılışında bu qayə hasil olsun. O da nə deyir? Yəni pis əməl görənlərin ə, pis əməl işləyənləri əməllərinin cəzasını vermək, yaxşılıq əməlləri edənləri isə gözəl mükafatını vermək üçün Sonra müəllif İbrahimullah buyurur ki, kim dirilməyi inkar edərsə kafir olar. Dəlil də Allahu Əzə və Cəlanin bu sözüdür. Allah Taala buyurur ki: "Zəəməllədin kəfru an layubə'sū. Qul balə və rəbbī latubə'sūnə, thumma latunəbbə'unə bimə amiltum və zəlikə alallahi yasīr." Təqab surəsinin 7-ci ayəsi. Allah Taala buyurur ki, kafir olanlar əsla dirildilməyəcəklərini iddia edirlər. Dey Bəli, rəbbimə umd olsun ki, siz mütləq dirildiləcəksiniz. Sonradan etdiyiniz əməllər sizə xəbər veriləcəkdir. Bu Allah üçün çox asandır. Şək yoxdur ki, yəni biz bilirik ki, kim axirəti inkar edərsə, kim ölümündən sonra başqa həyatın olduğunu inkar edərsə, hansı ki, o həyat əbədi həyatdır çamil həyatdır və on sonsuz bir həyatdır. Onun küfründə şək yoxdur. Çünki Allah Taala buyurur ki: "Zəəmu zəəma ləzinin kəfrə allə yəbəəthū". Çafir olanlar dirildilməyəcəklərini zənn etdilər. Deməli, bu zənnli kimlər eləyir? Yalnız kəfirlər eləyir. Kaf kim ə, dirildilməyəcəyini Zənn eliyərsə, axirəti öldükdən sonra dirilməyi inkar eliyərsə, həmin insan kafir olar. Yəni, eee, dirilmək məsələsini də, dirilmək məsələsini inkar etmək müşriklərin mütləq təvhiddən sonra mütləq olaraq inkar etdikləri ən böyük məsələlərdəndir və ən mühüm məsələlərdəndir. Ən şiddətli məsələlərdəndir ki, hansı ki onlar Allahın təvhidini inkar etdikdən sonra Yəni dilməy incar etməy onlarda ən şiddətli və həddin aşdıqları məsəllərdən idi. Ona görə də Allah təala buyurur ki: "Və əqsimu billahi jihda eymanihim." Allah'a möhkəm and içillər. Yəni ən şiddətli andla and içillər. Ən möhkəm andla and içillər. Nəyə görə and içillər? "Və əqsimu billahi jihda eymanihim." La yabra'u'llahu man yamut. Allah təala bu şü onlar Allah'a Allah ölen bir kimsəni diriltməyəcəkdir deyə Allah'a möhkəm and içirlər. Buna görə möhkəm and içirlər. Ən şiddətli, ən möhkəm and içirlər. Niyə görə deyirlər ki Allah ölen bir şəxsi diriltməyəcəy. Yəni onlar da bu məsələdə çox aşiriyə 70-dilər, həddi aşmışdılar. Ə, hətta biz bilirik ki, yəni elə insanlar var ki, elə bir ki, kiminsə ölüb və sonra bunlara xəbər verib ki, ölüllər dirilməyəcək. Yəni bu qədər yəqin idilər ki, öldükdən sonra insanlar dirilməyəcək. Elə bir ki, kimsə onlara xəbər vermişdi və ölüb qayıtmışdı və onlara xəbər verilmişdi ki, yəni axirət yoxdur, başqa həyat yoxdur, ölməkdən başqa öldükdən sonra dirildik yoxdur. Yəni bu da onların ağllarının, yəni zəifliyinə dəlalet edir. Axirəti inkar etmək insanın ağlının zəif olduğuna dəlalet edir. Çünki bu məsələ barəsində açsığ aydın dəlillər var. Necə bunu inkar edə bilərsiniz? Necə bunu mümkünsüz saya bilərsiniz ki, Allah Taala insanları öldükdən sonra diriltməyəcək? Birinci Birinci dəlil. Sizi heç bir şeydən yaradan, yoxdan xalq edən, sizi təzədən yaratmağa, yenidən yaratmağa və qaytarmağa qadirdir və diritməyə qadirdir. Şəhk yoxdur ki, bir şeyi, yəni ilçdən, başdan yaratmaq o, o şey olduqdan sonra onu təzədən qaytarmaqdan daha çətindir. Vaxtım yaradı ki, bunların hamısı Allah üçün nədir? Allah üçün asandır. Əgər Allah Tala sizi birinci dəfə yaradıbsa, qadirdisə, deməli sizi təzədən yaratmağa, qaytarmağa da nədir? Qaytarmağa da qadirdir. İkinci məsələ, ha, o şəxsi səmaları və yeri yaradıb, insanı dirçitməyə də qadirdir. İnsan bu böyük səltənətin qabağında nədir ki? heç bir şeydə. Yəni bu bortda göyləri, yeri, səmanı yaradan, insanı öldükdən sonra diriltməyə qadir deyil. Əlbəttə ki, qadirdir. 3-cü məsələ o ölmüş torpaqdan bitki çıxardan, oranı dirildən insanı öldükdən sonra diriltməyə də qadirdir. Ona görə də Allah hözrəgəllə bir ayədə, bir cümlədə ilə həmin bu 3 məsələni zikr edir. Nədir ki, Allah Taala buyurur ki, və darabalana məsələ və nəsi xalqə qal min yuhil izama və hiya ramim. Allah Taala buyurur şafir barəsində deyir ki, öz yaradılışını unudub çürümük sümükləri kim dirildə bilər deyə hələ bizə bir məsəl də çəkdi. Yəni fikir verin, sual verir Məsəl çəkir və həmin bir sual özündə inkarı istəyəzanı əhatə eləyir. Dinlə istəyəzə eləyir, Allahla istəyəzə eləyir, inkar edir. Deyir ki, mən yuhyil ilama və hi yarim. Yətsürümük yəni, sümükləri kim dirildə bilər? و الله طالب كُلِّ قل يحييها الذي انشاها اول مره وهو بكل خلق عليم الذي جعل لكم من الشجر الاخضر نارا فاذا انتم منه توقدون صورة دي أوليس الذي خلق السماوات والارض بقادر على ان يخلق مثلهم بلى وهو الخلاق العليم سورة 78 79 80 81-ci ayəsi. Allah Taala bu ayələrdə buyurur ki: Öz yaradılışını unudub külümük sümükləri kim dirildə bilər deyə hələ bizə bir məsəl də çəkdi. "O onları ilk dəfə yoxdan yaradan dirildəcəkdir. O hər bir məxluğu çox gözəl tanıyanıdır." Yəni əgər Allah Taala bunu birinci dəfə yaradıbsa, yoxdan yaradıbsa, deməli diriltməyə, onu qaytarmağa da nə deyir? Qadirdir. O yaradandan ki sizin üçün yaşıl ağacdan öz od əmələ gətirdi. Budur, siz indi ondan od yandırırsınız. Yəni necə ki Allah Taala torpağı diriltdi, torpaqdan ölü torpağa yağış yağdırdı, ordan bitki çıxartdı, yaşıl ağac çıxartdı. Siz ondan eynisiniz, yandırırsınız və eləcə də Allah Taala bu yeri diriltdiyi kimi insanları da torpaqdan çıxardacaq. Məgər göyləri və yeri yaradan Onlar kimisinin yaratmağa qadir deyilmi? Yəni göylərin və yerlərin yaradılışı insanın yaradılışından, yaradılışından daha böyükdür. Yəni daha böyük bir şeyi yarada bilən ondan aşağısın yaratmağa qadir deyilmi? Əlbəttə qadirdir o hər şeyi yaradan və hər şeyi bilən odur supanahu və taala. Deməli dirilməy məsələsi ağlın qəbul etdiyi məsələlərdəndir və əksinə insanlar bunu öz gözləri ilə görüblər və mutavatir olaraq yəni nəsildən-nəsilə bu xəbərlər keçib ki, elə insanlar olub ki, onlar ölüblər və onları öldükdükdən sonra Allah Taala bu dünyada dirilib. Elə Bəqərə surəsinin özünü fikirləşsə, görərək ki, Allah höccə və cəllə yəni Bəqərə surəsində beş misal çəkib ölüləri diriltməsinə müşriklər hansılar ki yəni e, peyğəmbər sallallahu əleyhi və səlləmə inkar edirdilər, ən şiddətli şəkildə inkar edirdilər və dirilməy məsələsin ən şiddətli, məsələ, e, şiddətli şəkildə inkar edirdilər və peyğəmbər sallallahu əleyhi və səlləmə yalanlıyırdılar. Bununla yanaşı Quranda gələn bu hekayələri onlar yalan saymırdılar. Yəni Quranda 5 yerdə keçib ki Allah Taala qövlülər olur ki, onları dirildib və müşriklər Qur'anı yalan saymaqları ilə yanaşı, yəni dirilməyi inkar etmələri ilə, ilə yanaşı, peyğəmbər sallallahu əleyhi və səlləmə bu şiddətli düşmənçilikləri ilə yanaşı, onlar çıxıb demədilər ki, "Yox, sən yalan deyirsən, bu hekayələr yalandır, bu Qur'an yalandır." Niyə görə? Çünki onlar bilirdilər ki, bunu ümmətlər bir-birindən mutawatir olaraq Yəni rəvayət edirlər. Allah Taala bizə, yəni Bəqara surəsində Quranda insanlar barəsində xəbər verir ki, Allah Taala onları öldürür, sonra Allah Taala onları dirildir. Və hətta Allah həzərgəllər bizə bir şəxs barəsində ə, xəbər verir ki, Allah Taala onu 100 il öldürür, 100 ildən sonra dirildir. Hətta eşəyin belə uzunqulağın belə dirildir. Sonra İbrahim Əleyhissalamın quşlar barəsində xəbər verir ki, İbrahim Əleyhissalam 4 dənə quş götürür, onları parça-parça edir, bir-birinə qarışdırır və 4 dağa qoyursa, ona çağırır. Allah Taala onları dirildir. Quşlar onun yanına gəlirlər. Və Allah Azərbaycanla bir qoyun barəsində xəbər verir ki, onlar, yəni ölüm qorxusundan minlərlə olurlar, öz diyarlarından çıxırlar və sonra Allah Taala onların yəni yolda öldürür və sonra ə yenidən dirildir. İsrail İsrail övladları barəsində Allah təala xəbər verir ki, yəni Musa əleyhissalamdan istəyəndə ki, Allahı ıı, göstərsin, onları ildırım vurur, ölürlər. Sonra Musa əleyhissalam Allaha dua edir. Allah təala onları dirildir. Yəni Quranda bu barədə olan hekayələr, qissələr çoxdur ki, Allah təala bəzi insanları öldürüb sonra diriltməsi barəsində. Deməli, bu məsələ həm Yəni, yəni öldükdən sonra diriltmək həm ağl məsələdir, ağlın qəbul etdiyi məsələlərdir, həm də bu baş verən məsələlərdir dünya həyatındakı. Allah Taala bir qism insanları öldürüb və sonra onları dirildib. Həqiqətən Allah Taala axirətdə də onları yenidən diriltməyə qadirdir. Niyə görə belə inadsızlıq edirik? Nə üçün bu qədər şiddətlə axirəti və qiyaməti inkar edirik? Və sonra Rəhiməhullah buyurur ki, Allah Taala bütün peyğəmbərləri müjdə gətirici və xəbərdar edən olaraq göndərib, Allah Taala buyurur ki, rusulən mubəşşirinə və munzirinə lə ə yəkunə lin-nəsi əla llahi hüccətun bəda r-rusul, Nisa surəsinin 165-ci ayəsi, Allah Taala buyurur ki, biz peyğəmbərləri müjdə gətirən və əzabla qorxudan kimi xəbərdarlıq edən kimi göndərdik ki, daha insanlar üçün peyğəmbərlərdən sonra Allaha qarşı bir bəhanə yeri qalmasın. Onların birincisi Nuh aleyhissalamdır. Yəni elçilərin və peyğəmbərlərin, göndərilən elçilərin və peyğəmbərlərin birincisi Nuh aleyhissalamdır. Hansı ki, xəbərdarlıq etmək və müjdə verərək göndərliyib, müjdə vermək də, müjdə də ə, salih əməllərin üzə savabı barəsində müjdə verməkdir, xəbərdar etmək istə. Pis əməllər edəni Allahın əzabı ilə xəbərdar etməkdir, qorxuzmaqdır ə, və bu iki əməl də müsəlmana qorxu ilə ümidi cəm cəm eləyir və o müjdəni arzulayır və xəbərdar olunan şeydən qorxur hansı ki peyğəmbərlər o barədə xəbərdar ediblər insanları Sonra müəllif rəhiməhullah buyurur ki, onların ən birincisi Nuh aleyhissalamdır və sonuncusu da Məhəmməd sallallahu əleyhi və səlləmdir və o peyğəmbərin peyğəmbərlərin xatəmidir, yəni sonuncusudur. Dəlil də onların birincisinin Nuh aleyhissalam olmasına dəlil Allahu əzə və cəllənin bu ayəsidir. İnna ohayna ilayka kama ohayna ila Nuhiwənnəbiyin min ba'di. Nisa surəsinin 165-ci ayəsində Allah təala buyurur ki, Biz Nuh ha va ondan sonrakı peyğəmbərlərə vəhy etdiyimiz kimi sənə də vəhy etdi. Yəni burada Allah Tala ta birinci Nuh hey salamı zikr edir ki, biz Nuh ha və ondan sonrakı peyğəmbərlərə vəhy etdiyimiz kimi sənə də vəhy etdi. Yəni bu da şərh olunmayan, şərh olunmayan məsələlərdən biridir. Yəni Şeyx Rəhiməhullah Allah Azzə və Cəlla bu ayəsini dəlil gətirir ki, yəni peyğəmbərlərin birincisinin Ə, yəni rəsuluların ilkinin Nuh əleyhissalam olmasına bu ayə dəlil gətirir ki, inna ohayna ileyke kema ohayna ila Nuh. Biz Nuh'a və ondan sonrakı peyğəmbərlərə vəhy etdiyimiz kimi sənin də vəhy etdik. Allah təala bu ayədə ilk rəsuldan sonuncu rəsulun arasını cəm eləyir. Bilirik ki, ən birinci rəsul kimdir? Nuh əleyhissalamdır qövmünə göndərilən və ən sonuncu rəsul kimdir? Peyğəmbər sallallahu əleyhi və səlləmdir. Burada Allah'ta Allah təala həm Nuh əleyhissalamı zikr eləyir, həm də Peyğəmbər sallallahu alayhi və sallamə zikr edilir. Bundan daha açıq və aydın dəlil Buxari və Müslimdə keçən Ənəs radiyallahu anhunun hədisidir. Böyük şəfaət barəsində olan zikirdir. Hansı ki, insanlar həmin o gün məhşərdə toplandıqları zaman, həmin o şiddətin, çətinliyin içində olduqları zaman bəzərə duracaqlar, deyəcəklər ki, gedək, yəni Adəm əleyhissalamdan şəfaət tələb eləyək ki, Allah qatında bizə şəfaətçi olsun və gələcəklər deyəcəklər ki, ey Adəm, sən bəşəriyyətin atasısan, Allah Taala səni öz əlləri ilə yaradıb Allah qatında bizim üçün şəfaət et. Bizim düşdüyümüz halı görmürsənmi? A, deməli Salam da üzür gətirəcək və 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 sonra öz günahını zikr eləyəcək. Sonra insanlar deyəcəklər, deyəcək Adəmə salam, Nuhun yanına gedin. O Allahın yerə göndərdiyi ən birinci elçisidir. Yəni bu açıq aydan dəlildir ki, Nuh (əleyhissalam) ən birinci elçidir. Amma Adem (əleyhissalam)ə gəldikdə isə Adem (əleyhissalam) nəbi olub, peyğəmbər olub və mükəlləm olub. Yəni Allah Taala onunla danışıb. Amma ən birinci elçi isə insanlara göndərilən, hansı ki, onları dəvət etməyə dəvət edir və din verilən Nuh (əleyhissalam) olub. Nuh (əleyhissalam) olub. Və sonra müəllif Rəhiməhullah buyurur ki, "Kull ümmətin bə'əthəllahu iləhi rasulən min Nuhin ilə Muhammədə sallallahu alayhi və sallam yə'muruhum biibadətillahi vəhdəhü və yənhaahum an ibadətət-təğut". Buyurur ki, Allah Taala hər ümmətə peyğəmbər göndərib Nuh əleyhissalamdan Məhəmməd sallallahu alayhi və sallama qədər həmin peyğəmbərlər öz qəbilələrinə tək Allah'a ibadət etməyi əmr ediblər və təğutun ibadətindən çəkindiriblər. Dəlil də Allahu Əzza və Cəllanın bu sözüdür: "Və laqad bəəsnə fi kulli ümmətin rusulən an ya'budu Allaha və cətnəbət təğut". Artıq biz hər ümmətə Allah'a ibadət edin, təğutdan çəkinin deyə peyğəmbər göndərmişik. Allahu Əzza və Cəlla adildir, heç kəsə zülm etməyib etmir və Allah Taala üzrü sevir. Ona görə də Allah Taala hər ümmətə peyğəmbər göndərib Hər nəsildə, hər dövrdə Allahu Teala hər, hər ümmətə peyğəmbər göndərib, hər yerin, hər iqlimində ə, Allah Teala peyğəmbər göndərib ki, onlara Allahın dinini ə, təbliğ etsinlər və onlara insanlara hüccət qaldırsınlar. Və laqad bə'əsnə fi kulli ümmətin. Allah Teala demiş ki, artıq hər ümmətə fikir verim ümumidir. Yəni hər ümmətə, bütün ümmətə peyğəmbər göndərdik. Hər nəsildə, insanlardan hər nəsildə və bütün iqlimlərdə, bütün yerlərə peyğəmbər göndərdik e, və Allah təala buyurur ki: "Və in min ummetin illə xala fiha nadir." Allah təala buyurur ki, elə bir ümmət yoxdur ki, onun içindən qorxudan bir peyğəmbər gəlib getməsin. Deməli Allah Əzə və Cəllə bütün yer əhlinə bütün yer əhlinə və bütün nəsillərə peyğəmbər yön, peyğəmbərlər göndərib ki onlara Allahın dinini təbliğ etsinlər. Bu günlük bu qədər kifayət elənəy. Allah Taala bizə eşidib faydanlılardan etsin. Subhanakallahumma va bihamdik, əşədu an la ilaha illa entə, əstəğfirukə və töbu əlَيْk.